Sən də dalına gəl. Məndə 4-cüdür. Tələsmə. Biraz bu tərəfə keçir. 4-cüdüyün də bu işi var da. Tələsmə. Tez gələk. Bax, dəbərməmiş mən burada qaldırım. Bizə tərəf. Biraz da qırağa apar o qırağa. Ha, qaldı. Arxanı mənə tərəf çevir, qoy sənə tərəf qalxsın. Sən yaxına gəldin öcə. Çək qırağı. Tələsmə, yorğunluğunla çək qırağı. O qırağı, dibə tərəf. Dibə, küncə get, küncə. Apar, lap çini apar, küncə apar. Və çönəndə arxanı bizə tərəf elə ki, qalxsın sənə tərəf. Hə, bizə tərəf. Çıxan buradan, lan bu tərəfə. Bıraxa bilərsən, sakit dursun orada. Yox, durmayacaq sakit. Onda kəndini bırax, biraz uzaqdan tut, qoy təkcə bir otdasını çəkim onu sakitdənə. Yerə otu görsənməsin də kəndir, ay sol. Bizə tərəf çək. Bax, o qoy orda otdasın, so. O başqasını gətirin lafını. Dəl, çevir. Bizə tərəf. So, sən əla, saxla. Başqasını gətir. Onu deyəm, buna farada çəkək də orada sənə dediyim kimi. Olar elə. Tat, mən yaxın elə. O hərləsin bir dənə yaxın. Mənə yaxın bir dənə. Bir də
ha. Ha. Bax mən əsas sonuna vurdum. Su əla, super, əla, bax. Buna bax. Onlarınızı bir yana çevir. Siz yaxşı olardı. Hər-hər. Ya bu şekil tutuyor bu videoda. Ha oldu. Nerede? Çekin geri. Axtarış hala qaldırma var mıdır? Qaldıran var? Ne istəyirdi səkərik? Aparlar. Gördün nə desən dəyər? Nədir o? Gördün nə desən dəyər də? Ha. Qoranmaq deyəm. Bunu şuna açıq. Sağ olun.